Bulqariya Devletin Turizm Ministerliyi Moldovanın 8 jurnalistin ədəyini hazırladı gezintiyə. Bu şumanın davası göstərmək məqsəfləri müsəfirlərə Bulqariyanın yen gözəllik yerlərinə. Gezintidə bulunduğu qərə təcümə e kompaniyasının yönəldicisinin yardımçısı Valentina Karolak Nam bizə göstərdilər istoriya da qalmış şaşılacaq gözəl, unudulmaz yerləri Karadənizin boyraz yemülen tərəflərində. Jurnalistlər getdilər muzeylərə də. Planına qoyulmuş gəzintinin ilk payında göstərildi Karadənizin boyraz yemülen tərəflərinin ən gözəl və tarixi yerləri. Zapomnilsa les iz kamney исторически. Мне очень запомнился ботанический сад. На территории ботанического сада расположено королевство принцессы Марии. Это одно из самых красивых мест, которые Yen chok akımda kaldı taştan da. Çiçek başçası hangısının içinde bulunduer prinsesa Maria'nın padişahlığı. O en güzel yer hangısını ben gördüm Bulgariyada. Nessebar yarım adada bulunduk. Anastasiya adasında gezindi ki, küçük kim güzel yer. Şaşdım Sazopel kasabasına. Güzel yerler Uslohiem Lojjik deniz. Bulgariyada Varnitsa daatmate uimekleri anlarını burada yapmırlar. Ну а еще можно попробовать те блюда болгарской кухни, которые мы здесь не готовим. Болгария дивлитен туризм министерли плана койду буйил хазарлама та и китанышма гезентилерни башка гюзель ерлеринде. Нереда Молдованын масс медиа темсельджилеры Пайл Ачклар. Марина Топала Артем Топал, ГРТ Хаберлар.